Sağlam həyat deyəndə ilk növbədə mən sağlam düşüncə nəzərdə tuturam. Bir insanın sağlam həyatı onun fikirlərinin, onun qəlbinin aydın olmasıdır. Onun deyək ki, ətrafdakı hadisələrə, insanlara baxışının sağlam olmasıdır. Ailəsinə münasibətinin sağlam olmasıdır. Vətəninə sağlam münasibəti olmasıdır. Hər bir insan hər bir hərəkətində elə qidasından da başlayaraq özünə hörmətlə yanaşmalıdır. Mən şəxsən həddindən artıq qida qəbul eləməyi elə insanın özünün öz sağlamlığına, öz gələcəyinə və öz ətrafına hörmətsizliyi kimi qəbul eləyirəm. Yəni, bir iradə olmalıdır, düşünürəm. Təbii ki, bunu demək bəlkə də kənardan buna nail ola bilməyən insanlar dinləyəndə deyə bilərlər ki, asandır demək, amma gəl əməl elə görək nə dərəcədə əməl edə bilirsən. Düşünürəm ki, əgər bir şeyi çox istəyirsənsə, ona mütləq nail olursan. Vaxtım olandan olana yeyirəm açığı, yəni çox vaxt imkan da olmur, deyək ki, istədiyin kimi o normal qayda ilə yeməklər var, deyirlər ki, səhər deyək ki, 7-8 arası səhər yeməyi yeməlisən, günorta 1-2 arası günorta yeməyi, axşam 6-dan 7-dən gecə olmayan axşam yeməyi, amma günlər olur ki, bütün gün ərzində deyək ki, sadəcə bir çayla və yaxud çayın yanında bir kiçicik bir şirini parçası ilə kifayətlənməli də olursan. Üç əhəmiyyətli faktor var ki, onları qidandan çıxart ya da çox-çox məhdudlaşdır. Biri un məhsullarıdır, biri duzdur, digəri isə şəkərdir. Axşamlar yeməmək, bu da bir mənalı olaraq, əgər bir axşam yemirsənsə və tərəzin varsa, səhər tərəzin üstündən çıxıb qalxanda görürsən ki, axşamdan səhərə hardasa bəlkə ən az yarım kilo, bəlkə bir kilo orqanizmə baxır, kilo yarım fərq eləyir. Tam əksinə, yemisənsə, bax, həmin o kilolar səhər-səhər sənin ümumi çəkinin üstünə gəlir. İdmanla davamlı olaraq inanıram, əminəm ki, bizim qadınlarımız məşğul deyillər. Mən özüm də deyim ki, mən hər gün ona imkanım var. Əvvəl həvəsim yoxdur, həvəsim olsa vaxtım yoxdur. Bir müddət o çox kilonun verdiyi problemləri yaşayan bir insan olaraq mən bir daha o günlərə qayıtmaq istəmirəm. Təqribən il yarım, 2 il ərzində haradasa 25-30, 25-28, bax belə ola bilər. Yəni emmələr, qaxbalar olur, çünki istərsəniz bu yaxda deyirəm, nə qədər iradən olsa da, amma deyək ki, bir ailə tədbiridir, axşam yeməməyə çalışırsan, amma elə bir yerdir ki, yeməyəndə diqqət çəkirsən və bu da xoş bir şey deyil, deyək ki, ev sahibinə qarşı hörmətsizlikdir. Həm o zaman görürsən ki, biraz haradasa qalxmalar başladı. Nəsildən də, gendən də gəlmə, deyək ki, xüsusiyyətlər ola bilir. Qanın özünün də, bugün məsələn bu sahədə mən çox ədəbiyyat oxumuşam, bugün deyirlər ki, hətta qan qrupunun özündə də kökəlməyə meyillilik və yaxud müəyyən qidaların qəbulu, deyək ki, siz eyni qidanı siz də mən də qəbul eləyə bilərik, siz kökəlməzsiniz ondan kilo almasınız, amma mən alaram. Yəni, belə də nüanslar da var. Yəni, illa da, belə deyək də, bizim indi bu müsahibəmizi dinləyən, izləyən, tamaşaçımızı ilə də xanım izləyicilərimiz, xanım oxucularımız heç də bədbinliyə qapılmasınlar ki, mən niyə arıqlaya bilmirəm, mən niyə görə kökəm. Birinci növbədə bu mesajı verək ki, kim özünü hansı halı ilə yaxşı hiss edirsə, xoşbəxt hiss edirsə, qoy elə-elə də qalsın, qoy elə də olsun. Niyə də olmasın, yəni o kökdürsə və rahatdırsa, onun sağlamlığına ziyanı yoxdursa, onun qəbul edilməsinə ziyanı yoxdursa və özünün içərisində bir diskomfort yoxdursa, çalışmasın özünü deyək ki, bir ulduza bənzətməyə, bir manikenə bənzətməyə. Yəni, bu da doğru bir yol deyil, bu da sağlamlıq deyil, sağlam həyat tərzi deyil. Belə o qədər də deyim ki, canım əziz deyil mənim üçün. Mən sağlamlığımı sadəcə yaxınlarıma əziyyət verməmək, dərd verməmək üçün qoruyanlardanam, özüm üçün deyil. Çünki bilirəm ki, hansısa bir problemim olarsa, birinci növbədə onlar
bunun əzabını çəkəcəklər, onun ağrısını çəkəcəklər, onun həyəcanını, stresini çəkəcəklər və bunu onlara yaşatmamaq üçün əlbəttə ki, hansısa bir kiçik problemlər demirəm, kiçik problemlər üçün əsla həkimə getmirəm, getməyi də sevmirəm. O bir qızıl anlayış var da, qızıl qayda var deyirlər ki, ildə iki dəfə mütləq həkim nəzarətinə keçmək lazımdır, check-up olmaq lazımdır filan. Yəni, bunu etmirik əlbəttə, heç birimiz etmirik, gəlin etiraf eləyək. Deyirlər ki, bunu edən tək millət yerində yəhudilərdir deyilənə görə, bilmirəm, bəlkə heç onlar da etmirlər. Amma artıq əlbəttə şuurlu insanıq bir orqanın, orqanizmin bir hissəsi səni həddən artıq narahat edirsə, getməmək də ağılsızlıqdır. Biz cəngəllikdə yaşamırıq, biz sivil bir dünyada yaşayırıq, bir deyək ki, savadımız var və hiss eləyirsən ki, əgər sən özün o daxilindəki narahatlığın bir ciddi bir şey ola biləcəyini düşünürsənsə, əlbəttə mütləq getmək lazımdır. Nurəngiz xanım özü həkim ailəsində doğulsa da, babası Nurəngiz xanımın çox böyük həkim olub 20-ci əsrin əvvəllərində Azərbaycanda, Bakıda vəbanı müalicə eləyən və məccani deyirlər də, yəni pulsuz, parasız, bedava müalicə edən böyük bir bəy olub, həkim olub və ailələrində həkimlər çox idi. Buna baxmayaraq, Nurəngiz xanımın həkimlərlə heç vaxt arası yaxşı olmayıb. Əgər o həkimə gedibsə, mənim belə deyim də, qılıncımla gedib, mənim deyək ki, o təzyiqim sayəsində gedib, amma ondan sonra da həkimin yazdıqlarına əməl etməyib. Çox az qidalanırdı, həddindən artıq, çox seçici qidalanırdı, həddindən artıq deyək ki, vasvası idi, deyək ki, mətbəxdə də, evdə də, özünə qarşı da. Mətbəxi sevirəm, mətbəxdə vaxt keçirtməyi sevirəm. Amma həmişə vaxtım olmur buna, çox təəssüflər olsun. Yeməklər uydurmağı sevirəm, icad eləməyi sevirəm. Və evdə deyək ki, evin digər fərdləri mənim bu arzularımı, xəyallarımı həyata keçirdirlər. Amma sırf nəvələrim üçün, onlar mənim yanımda olanda və yaxud mən onların yanımda olanda çalışıram ki, nələrsə ortaya qoyum və yeyən uşaq mənim üçün belə böyük bir xoşbəxtlikdir və evdəkilər də deyirlər ki, ah, biz təsəvvür edirik, o hər dəfədə o xəmir yeməklərini, o piraşkiləri filan deyir, yiyəndə kökələri balaca oğlan, sən nə qədər sevinirsən, nə qədər xoşbəxt olursan. Həqiqətən deyim ki, xarici görünüşümün yaxşı qalması üçün, cavan, gənc qalması üçün günümün, nə bilim, neçə saatinizsə buna həsr edirəm. Mixırdalıqlığına varmaq istəməzdim. Yəni, xüsusi kremlərdən, yəni, belə deyirlər də, yağlardan istifadə edirəm. Yox, bunların heç biri yoxdur. Hətta bunu mənə irad tutanlar var. Belə olmaz, belə qəddar yanaşmaq olmaz, üzə, üz dərisinə qulluq etmək lazımdır müəyyən yaşdan sonra, çünki istər-istəməz bu öz fəsadlarını göstərir. Amma inandırım sizi ki, həqiqətən də yəni, bu işlərin heç biri ilə məşğul deyiləm. Hətta görürsən ki, deyirlər ki, məsələn, müəyyən meyvələrin, tərəvəzlərin evdə artığı qalanda o çox gözəldir də üzə filan sürtməyə. Mən buna vaxtım yoxdur, həvəsim yoxdur. Mənim üçün meyvəni yeməyə vaxtım yoxdur. Onda qalmış ki, onu mən üzümə sürtüb, ondan sonra gözləyim, nə bilim nə. Və ən azından qapını bağlayıb evindən kənara çıxdığın andan etibarən sadəcə öz ailənə aid deyilsən. Artıq insanlar arasında, cəmiyyət arasında çıxırsansa və orada, belə deyim də, evdəki vəziyyətinlə çıxmağa sənin haqqın yoxdur. Bu, insanlara hörmətsizlikdir. Heç kim demir ki, evdən artist kimi çıxmalısan, heç kim demir ki, evdən, nə bilim, Ənli Kirşanla çıxmalısan. Amma ən azından etika deyilən şey var, estetika deyilən bir şey var ki, və bir də qadın deyilən, qadın anlayışı var ki, o qadın o təravətini, qadınlığını qorumaq üçün yəni özünə heç olmasa kiçik bir, biraz bir zaman ayırmalıdır. Amma yenə də deyirəm, bu gözəllik salonlarında düşüb qalmaq və yaxud səhərdən axşama qədər evdə hansısa prosedurlarla məşğul olmaq anlamına gəlməsin.
Sadəcə evdən çıxmamışdan bir 5 dəqiqə, 10 dəqiqə əvvəl biraz özünə çəki düzən vermək, özünü səliqəyə salmaq sayəsində olur bütün bunlar. Bir ifadə var, deyirlər ki, insanın xarici yox, daxili gözəl olsun və səni gözəlliyinə görə, səni yaraşığına görə, səni geyiminə görə bəyənib qəbul edə bilərlər ilk baxışda. Amma o iki dodağının arasından çıxan kəlmələr, sənin xarakterin, sənin insanlara münasibətin, sənin mənəvi keyfiyyətlərin, insani keyfiyyətlərin əgər digər o xarici keyfiyyətlərindən aşağıdadırsa, o zaman o gözəllik nəyə lazımdır? Yəni, gözəllik çox nisbidir və bu anda gözəlliklə bağlı gəlin sizə bir şeir söyləyim. Mərhum anam, görkəmli şairəmiz Nurəngiz Günün gözəllik şeiri. Gözəl nədir? Məndən soruşardılar. Uşaq idim, belə dedim. Evimizin içindəki tükü yumşaq, xor-xor pişik. Özümünki, cüqqulu gəlincikli ev eşik. Gözəl nədir? Məndən soruşardılar. Cavan idim, belə dedim. Gözlərinin odu şimşək, uca boy, enli kürək, qatır yelli, qara telli bir igid. Böyümüşəm, yepyekə adam olmuşam. Anladım pişiyin vəfasını, anladım igidin cəfasını, anladım yalancı gəlincikli, yalancı evciyimin müvəqqəti səfasını. Çox qəribədir insanlar, çox qəribədir. Yenə də soruşun məndən, soruşun gözəl nədir? Gözəl, sərgüzəşdini tez-tez görçək şairimə nəql etdiyim damda yaşayan Karlson. Gözəl, Paris Notre-Dame kilsəsinin kvazimodası. Gözəl, kazettanın oduna yanan, yaxşılığına sədəqə ummayan Jean Valjean. Məncə, elə bizim müsahibəmizin məğzi elə bu şeirdə tamamlanır mənə elə gəlir.